Bu arada TikTok'ta da sizin bəzi rəqibləriniz var. Bilirəm ki, bu canlı yayım açırsınız. Canlı yayımda daha fil qulaqları çıxır, fil burunları çıxır, nələr çıxır? Şirlər. Şirlər. O fil burunu çıxanda nə olur? Bəzən bir də görürsən ki, kimisə burunu çıxır orada falan. Orada sadəcə onlar hədiyyədirlər. O da hədiyyədir. Onların da bəli bir məbləğdə, hərəsi bir məbləğdə olan hədiyyələrdir. Yəni o burun sənə orada görsənsin deyəndə nə qədər pul verirlər? Təhqirdir o burun. Nə qədər pul verilmir? Deyək ki, necə? Deyəsən o burun nə fil burunu zadı təhqir kimi. Bəlkə də təhqir kimi düzələ mən ona gəlməyib deyə bilmirəm o dərəcə. Amma ki, onların hər biri bir məbləğdə puldu. Aha. Hər biri bir məbləğdə puldu onların. Və onlar da bir bəli bir dəstəkçilər deyirlər TikTokda. Onlar tərəfindən gəlir, onlar tərəfindən atılır. Və yayımçıların isə balansına deyək ki, 100 dollarlıq hədiyyə atıblar. Məsəl üçün, və yaxud da 100 manatlıq. Onun 50 manatı TikTok özü üçün götürür. Və 50%-in isə yayımçının balansına gedir. 50-nin 50-yə işlədiniz. O 50-nin sonra nağdlaşdıranda da müəyyən faizlər orada itirirsiniz. 20 faizdə orada itir, bəli. Gəlib çıxır sənə 30 təmiz 30 deyək. 30 dollar deyək. Bu da 51 manat. Bu 51 manata görə bu qədər təhqirə dözmək lazımdırmı? Xeyr, bəncə. Baxın, belə bir şey izah edeyim sizə. TikTokda bəziləri məni çox, belə deyək, qalmaqallı biri kimi tanıyırlar. Əslində bu belə deyil. Məni yaxından tanıyan insanlar bilirlər ki, mən sadəcə olaraq maskalanıram, orada efirə çıxam. Yəni, bu nə deməkdir? Bəlli bir insanlar var ki, bilirsiniz, həyatda hər bir şeyi maddiyyat həll eləmir. Bir çox şey həll edir, amma hər bir şey yox. İnsanın mənliyini, qürurunu o pulla almaq qeyri-mümkündür. Və bəlli bir insanlar da var ki, orada düşünürlər ki, hə, biz buna bu hədiyəni ata bilərik, bunu sustura bilərik, üzrü istətdirə bilərik və yaxud da başqa bir şeylər deyim. Və mən də o insanlar aramda məsafə olsun deyə mən özümü elə təqdim edirəm insanlara. Yaxşı, bax, ki, uzaq bir sual verim. Şəhla çıxır, atıram. Kim var? Kanan Emin. Bəli. Məsəl üçün, bilməm, indi var yoxsa yoxdur TikTokda. Attım, Kanan Emin. O Şəhla ilə Kanan Emin bir-birlərinə nə deyirlər, nə demirlər orada, nə yarışmırlar? Bunun mənə nə aidiyyəti var və mən niyə onlara hansısa bir məbləğ atmalıyam? Yəni, bu hansı psixoloji bir abuhavadır orada? Əslində bu, belə deyək sizə, israfçılıqdır, əslində qalsa. Çünki bəlli bir insanlar da var ki, deyirlər, biz işləyirik, yoruluruq və biz stresimizi gəlib orada atırıq, bəlli. İnsanlara hədiyə atmaqdan stresimizi çıxardırıq. Yəni, bu xoruz döyüşü görmüşdüm. O it boğuşdurmaları da görmüşdüm. Sadəcə olaraq girib iki insanı bir-birlərinə... Üzr istəyirəm. Mən də TikToka girmişəm. Nə vaxt girmişdim? Məhərrəmlik vaxtı. Fikirləşdim ki, bu görüm TikTok nədir axı belə, cəmaat girir, maraqdır da. Amma o qədər adam izlədi məni. Mən başa düşürüm, çıxıb məsələ üçün. Mən amma başım çıxmır da, o ki, hədiyə açsınlar, nə bilim, falan bu şeylərdən bacarmıram bu şeyləri. Adam çıxsın məsəl üçün, hansısa bir məlumat versin, qeymlərini göstərsin, məsələn, qeym göstərdi, evini göstərdi və yaxud çıxdı, mahnı oxudu, şeir dedi, rəqs elədi. Hə, bunları başa düşdüm. Amma iki insan çıxıb, mənə səs verin, mən onu udacam, mənə səs verin, mən onun nəyin üstündə olursan, nə ifa edir, nə rəqs edir, nə şeir deyir, nə hansısa bir maraqlı bir informasiya ötürür. Sadəcə olaraq bir-birlərini təhqir edirlər və çox üzr istəyirəm tamaşaçılardan. Yəni, biədəb təhqirlər gedir orada. Baş qatmaq üçündür də. Və də bir də ora çox adamların elə bir içini üzə çıxartdı. Əslində, bilirsiniz necədir, TikTokda bayaq bir sual verdiniz siz ki, biz kimisə paxallığını çəkirlər və yaxud da onun yerində olmaq istəyirlər. Belə bir şey var ki, bir qadın öz ayağı üstündə dura bilir və bunu bir çox qadınlar da istəsələr bacarırlar. Deyək ki, mən özümünü misal gətirirəm. Bir balaca da olsa bir butik açmışam. Deyim ki, orada TikTokun dəstəyi olmayıb, olub. TikTokdan da bəlli bir məbləğdə gəlir əldə etmişəm. Özümdən olanı üst-üstə qoyub, balaca bir butik açmışam ki, mən artıq vaxtımı TikTokda keçirtməyim. Özüm öz biznesimi qurum, işləyim. Və hal-hazırda da mən modelleri üzərində oxuyuram. Belə deyək, xanımlar, əslində xanımların ayağını çəkən xanımlar olur orada.
Bir xanım əgər biraz irəli gedibsə, başlayırlar onun haqqında, üzr istəyirəm, çox qeyri etik sözlər istifadə etməyə. Bəli, bu da düzgün deyil. Hamısı başlar bir-birlərin paxallığını çəkməyə. Əslində bir qadın, bir qadının yaxşılığını düşünsə və özü də o yolu getmək istəsə, hər şey daha gözəl olar. Yəni, TikTokda bu səviyyə gəlib çıxmaz. Başqa ölkələrdə baxaraq ki, TikTok çox gözəl şəkildə istifadə olunur. Öz yararlarına, öz xeyirlərinə və cəmiyyət üçün. Bizdə isə hal-hazırda TikTok, özür istəyirəm, çox səviyyəsiz bir yer olub. Yəni, həm səviyyəsiz, həm də ki... Həmşə qadının düşməni qadın olur. Və mən 10 ay TikTokdan... Adətən kişilərin üstünə atırlar ki, kişilər yazıq qadının ən böyük düşməni qadındır. Və mən 10 ay TikTokdan uzaqlaşdım. Dedim, bəlkə düzələr. Bir ay olar ki, təkrar TikToka qayıtmışam. Görürəm ki, hələ daha da pisləşib. İndi yenə təkrar uzaqlaşmaq istəyirəm. Çünki əvvəlki TikTok deyil artıq. Ümumiyyətlə, bilmirəm əvvəlki və indiki necədir. Amma bu TikTokdan nə qədər ailələr, nə qədər cütlüklərin dağıldığının şahidi oluruq biz. Yəni, baxıram ki, küçədə görürsən, deyərsən ki, bir normal kişidir də. Yəni, ailəsində çörək aparır, falan. Baxırsan, TikTokda bir dənə oyunlardan çıxır. Yəni, bu... Bunun atası yoxmu, bunun babası, bunları da başa düşür, bunun qonşusu yoxdur və yaxud da ki, bunun bir ətrafı yoxdurmu ki, buna bir irad bildirsin ki, ay kişi, sən o nədir gedib eləyirsən orada, arvadının üstünə qışqırır, nə bilim, uşağının üstünə qışqırır, nə inir, yəni bunların hamısı hara gedir, bu niyə nəz... Üzr istəyirəm. TikTok-u açıb, başlayır hamı maçırdada yemək yeməyə. Mən inanırsınız ki, orada belə pis çıxmasın, indi. Yəni, doğrudan anormal bildim. Yəni, gülünçdür də, dəlli kimi baxıram ki, bu insanlarda demək nəsə çatışmamazlıq var. İnsan açıb dəqiqədə o TikTok-da niyə geçsən, maçırdaqsın. Əslində, üzr istəyirəm, restoranda otura bilərsən, yayım aça bilərsən, yüngül, mədəni şəkildə. Yox, yeməkdən söhbət gedmir, marçıldatmaqdan və ötürdüyün mesajdan söhbət gedir. Məsəl üçün, sən övladını göstərə bilərsən, övlad bugün nə qədər biz YouTube-da izlədiyimiz bəzi rus blogerlər olsun, ukrayn blogerlər olsun ki, hansı ki uşaqlarla gözəl bir verilişlər hazırlayırlar, gözəl bir bloglar hazırlayırlar ki, milyonlarla, yüz milyonlarla izləyicisi var və uşaqlar maraqla izləyir. Bir də var ki, uşağı 30-durasan yanında və uşağın yanında hansı bir təhqirlər edəsən və bayaq dediyiniz kimi o yeməyi belə yiyəsən ki, o uşaq oradan nə tərbiyə götürəcək və ona baxan digər uşaqlar nə tərbiyə götürəcək. Yəni, buna bir nəzarət sistemi olmalıdır. Biri yatır, biri yemək yeyir, biri çimir, açıb qoyur. Özünü özün eləyirsən, özün bilərsən. Amma daha uşağı da o istismar etmək düzgün deyil.